Sentyabrın 27-sində Azərbaycanın Laçındakı dövlət sərhəd buraxılış məntəqəsində Qondarma Dağlıq Qarabağ Respublikasının dövlət naziri vəzifəsində çalışmış 1968-ci il təvəllüdlü Ruben Vardanyan saxlanılıb. O, Azərbaycan ərazisindən keçib Ermənistana getmək istəyəndə həbs olunub. Dövlət sərhəd xidmətinin çevik hərəkət qüvvələri əməkdaşlarının müşayiəti ilə Bakıya gətirilib və artıq aidiyyat üzrə dəfn verilib. Məsələ ətrafında Ermənistanda sönük reaksiyalar olsa da qərb dövlətləri münasibət açıqlamağa tələsmir. Kreml isə Ruben Vardanyanın həbsi ilə bağlı məsələyə cəmi bir cümləlik mövqeyi açıqlayıb. Kreml sözçüsü Dmitri Peskov söyləyib ki, stat, bizdə belə bir məlumat yoxdur, hətta onun Rusiya vətəndaşı olması ilə bağlı da müfəssəl bilgiyə sahib deyilik. Statın sonu. Siyasət həm də şəxsiyyətlərin nüfuz savaşıdır. Başqa sözlə, dövlətlər hərbi və ya diplomatik savaşları bəzən siyasi figurlar üzərində qururlar. Bu situasiyada indi Vardanyanın hara vətəndaşı və kimin adamı olması da maraqlı məsələdir. Ayrıca, Vardanyanın həbsi bir daha dünyanın və regionun gələcəyi üçün Azərbaycanın dövlət kimliyinin əhəmiyyətini ortaya qoydu. Artıq söyləməyə əsas var ki, Azərbaycan sözünün arxasında duran dövlətdir və o öz xalqına qarşı düşmən mövqeyi tutan, ölkənin ərazi bütövlüyünü, milli təhlükəsizliyini göz ardı edənlərin qarşısında sərt dayanmağı bacarır. Eyni zamanda Azərbaycanın lideri olduğu Cənubi Qafqazda terror, təxribat, separatçılıq toxumu səpən hər kəsi Vardanyanın aqibəti gözləyir. Kimliyindən asılı olmayaraq hər biri həbs edilərək məhkəmə qarşısına çıxarılacaq və cavabdehlik daşıyacaq. Bu, əslində bütün anti-Azərbaycan mövqeyləri Azərbaycan tərəfindən göstərilən siyasi masterclassdır. Yer gəlmişkən Ruben Vardanyan 44 günlük vətən müharibəsindən sonra 2022-ci ilin sentyabrın 23-də qanunsuz yolla Azərbaycanın ərazisinə Xankəndiyə gəlib. Gəldiyi gündən separatçı rejimə maddi mənəvi dəstək göstərən Vardanyan sıravi erməni vətəndaşları belə Azərbaycana, azərbaycanlılara qarşı mübarizəyə səsləyib. O, dəfələrlə Ermənistanın yerli və müxtəlif dövlətlərin siyasi maraqlarını müdafiə edən xarici media quruluşlarına geniş müsahibələr verib. Azərbaycanlılarla sona qədər vuruşacağını bəyan edib, Azərbaycanın tərkibində olmayacağını söyləyib. Qarabağın müstəqilliyi üçün beynəlxalq tərəfdaşlarla danışıqlar aparırıq, silahlı müqavimət göstərəcəyi kimi gülünc bəyanatlar səsləndirib. İndi isə tabi olmaq istəmədiyi ölkədə və o ölkənin qanunları ilə törətdiyi cinayətlərə və verdiyi bəyanatlara cavab vermək məcburiyyətindədir. Jaləm Təlimova, AzTV Xəbər.